Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Ve men tebi'ahum bi ihsanin ila yevmiddin. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefkahu kavli. Əziz qardaşlar, Allah'tan istəyirəm bu məclisi hər birimiz üçün faydalı etsin və qiyamət günü hər birimizin lehimizə etsin. Bugün Allah'ın izni ilə sizinlə götürəcəyimiz bir kitab var, kiçik həcmdə, lakin mənaları çox böyük və geniş mənaları özündə ehtiva edir. Rəhmanın qullarının sifətləri haqqında və hər bir müsəlman bu sifətləri öyrənməsi, bilməsi lazımdır. Hətta Rəhmanın qullarının sifətlərindən olsun deyə. Çünki mövzu özü özlüyündə çox mühüm mövzulardandır. Həqiqətən hər bir müsəlmanın ehtiyacı olduğu mövzulardandır. Çünki hər bir müsəlman öz həyatında istəyir ki, Allah ondan razı qalsın və Allahın qullarından hesab olunsun. Allahın qullarından deyildikdə burada xüsusi olaraq Rəhmanın qulları nəzərdə tutulur. Və bu ad xüsusi özəl bir məna daşıyır. Müəllif buyurur ki, həqiqətən də Allaha ibadət etmək məqamı ən üstün məqamdır. Məqamlar içərisində ən əzəmətli məqamdır. Və həmçinin məqamlar içərisində ən şərəfli məqamdır. Allaha qul olmaq. Allaha qulluq məqamı ən uca, ən üstün və ən şərəfli məqamdır. Hansı ki, uca Allah bu məqamı mədh etmişdir. Öz övliya qulları barəsində, eyni zamanda da peyğəmbərləri haqqında. Və həmçinin Allah Teala bir çox yerlərdə bu adı, bu ismi özünə izafə etmişdir. Yəni öz adıyla bərabər zikr etmişdir. Hansı ki, bu ad, əziz qardaşlar, Rəhmanın qullarının sifətləri, Rəhmanın qulu olmaq, müəllif qeyd edir ki, həqiqətən də şərəfli bir addır, uca bir addır. Və Allah Teala bu məqamı bir çox yerlərdə vəsf etmişdir. Və bu mübarək simaları özündə daşıyır. Və dəlillərdə də mövcuddur, bir çox dəlillərdə mövcuddur. Yəni Allahın qulları adı kimi ifadə olunması. Və onun üçün də buyurur ki, hər bir müsəlman öz həyatında Rəhmanın qulu vəsfi ilə vəsflənməyə səy göstərməlidir. Və lazımınca əməl etməlidir bu adı qazanmaq üçün. Hətta uca məqama nail olsun. Və aləmlərin Rəbbinin yanında tək və şəriki olmayan Allahın yanında böyük bir şərəfə nail olsun. Və müəllif qeyd edir ki, Allah Teala bir çox yerlərdə bunu bariz olaraq zikr etmişdir. Xüsusən də Furqan surəsinin sonlarında. Hansı ki, o Rəhmanın qulları adı Furqan surəsində müəllif qeyd edir ki, وَعِبَادُ الرَّحْمَانِ الَّذ۪ينَ يَمْشُونَ عَلَى الْأَرْضِ هَوْنًا. Bu kimi başlayır? Yəni, Rəhmanın qulları o kimsələrdir ki, onlar yer üzərində təvazökarlıqla gəzərlər. İlk olaraq bu ayədən başlayır. Və buyurur ki, diqqət edin, Allah Teala bunu xüsusiləşdirmişdir. Və bu onların əzəmətli olmasına dəlalət edir. Hansı ki, bu isimlə onların adlandırılması, Rəhmanın qulları ismi ilə adlandırılması. Və hansı ki, Allah Teala onlara öz rəhməti ilə hidayət bəxş etmişdir. Və Allah Teala onları öz rəhməti ilə itaətə yönətmişdir. Və sonra buyurur ki, müəllif, hər bir müsəlman bu adı daşıması üçün səy göstərməlidir. Və həmçinin hər bir müsəlmana yaraşan da budur ki, öz nəfsini həm səadətə, həm qurtuluşa yönətmək üçün Rəhmanın qullarının sifətlərinə diqqət göstərməlidir. Yəni, bu sifətlərə olduqca diqqət göstərməlidir. Və bu mübarək sifətlərə
Və hansı ki Allah Teala bunu qeyd etmişdir. Və bunu öyrənməlidir, bilməlidir və sonra çalışıb ən mükəmməl şəkildə onu həyatında tətbiq etməlidir. Və bundan sonra əziz müsəlmanlar, müəllif keçir Rəhmanın qullarının sifətlərinə. Bu müqəddimə idi. Və buyurur ki, ən birinci sifət Rəhmanın qullarından hesab olunan, müəllif qeyd edir ki, Allaha və onun qullarına qarşı təvazökar olmaq. Təvazökarlıq sifəti, vüqarlılıq sifəti, sükunət sifəti. Necə ki Allah Teala buyurur Furqan surəsində: "Və ibadur rahmanillezine yemşuna alel ardi hawnan və iza xatabahumul cahilun qalu salama." Diqqət edin, ayə nə qədər də əzəmətlidir. Allah Teala bu ayədə buyurur ki, Rəhmanın qulları o kimsələrdir ki, onlar yer üzərində gəzərkən təvazökarlıqla gəzərlər. Və cahillər onlara xitab etdikdə, yəni xoş olmayan bir söz dedikdə, onlar isə salam olsun deyib keçərlər. Və buyurur ki, diqqət edin, Rəhmanın qullarının sifətlərindən ən bariz olanı budur ki, və ən gözəl olanı budur ki, vəsiflərindən onlar həm uca Allaha qarşı, həm də onun qullarına qarşı təvazökar olarlar. Onlar yeriyəndə sükunətlə, vüqarla, təmkinlə yeriyərlər yer üzərində. Və bu onların təvazökarlığının göstəricisidir. Və hansı ki, bu cür olmaq da müəllif qeyd edir ki, imanın səmərələrindən bir səmərədir. Təvazökarlıq sifəti, vəsfi imanın səmərələrindən bir səmərədir. İmanın əsərindən bir əsərdir. Və ona görə hər bir müsəlman bu vəsfə nail olmaq üçün, əziz qardaşlar, mütləq buna diqqət yetirməlidir. Allah Teala bunu bizlər üçün nazil edir. 7 qat səmanın üzərindən. Rəhmanın qulları o kimsələrdir ki, onlar yer üzərində təvazökarlıqla gəzərlər. İbn Abbas, Allah ondan razı olsun, atasından da razı olsun. Və bu ayə barəsində buyurur ki, "Əllezine yemşuna alel ardi hawnan." Onlar deyir yer üzərində təvazökarlıqla gəzərlər. Yəni onlar həm itaətlə, həm iffətlə, həm də təvazu ilə gəzərlər. Bu mənanı daşıyır. Yəni həm itaətlə, Allaha boyun əyməklə, həm iffətlə, həm də ki təvazu ilə gəzərlər. Yəni ki hər bir müsəlman, istər qadın olsun, istər kişi olsun, çalışıb öz həyasını, öz iffətini qorumalıdır. Və ona görə əziz müsəlmanlar, və bu qeyd olunan məsələlər həqiqətən də çox mühüm məsələdir. Hər bir müsəlman özü özlüyündə bu məsələyə diqqət yetirməlidir. Fikir verin, müəllif qeyd edir ki, açıq şəkildə Allah Teala qeyd edir. Və bu, Rəhmanın qullarının vəsfidir. Onların təvazökar olması, onların sükunətli olması və onlara yolda cahillər. Yəni, burada qəsd olunan, müəllif qeyd edir ki, səfehlər söz atdıqda onların, yəni möminlərin, Rəhmanın qullarının göstərişi necə olur? Eyni ilə onlar kimi olmur. Əksinə, səfehlər və cahillər Rəhmanın qullarına hər hansı bir söz atdıqda xoşa gəlməz. Rəhmanın qulları onlara eyni ilə onlar kimi müamilə göstərmir. Və qeyd edir ki, onlar əksinə cahillərin və səfehlərin göstərdiyi müamilədən uzaq olaraq onlara yəni münasib, uyğun bir davranışla onlara davranırlar. Yəni onlara uyğun bir şəkil, yəni münasib bir kəlamla cavab verərlər. Hansı ki Allah Teala bunu ayədə bildirdi. Və izə xatabahumul cahilun qalu salama. Cahillər onlara deyir, bir söz dedikdə, yəni xoşa gəlməz bir söz. Onlar nə deyərlər? Rəhmanın qulları salam deyib keçərlər. Fikir verin, qeyd edir ki müəllif, yəni onlar həm günahdan, həm də ki pis sözdən və yaxud da ki məsxərədən uzaq olarlar. Yəni onlara eyni onların göstərdiyi müamiləni göstərməzlər.
Bu Rəhmanın qullarının vəsfidir. Və burada diqqət edin, müəllif qeyd edir ki, 2 xətadan onlar özlərini qorumuşdular. Və 2 xəta, yəni onlardan uzaq olmuşdu bu ayəni tətbiq etməklə. Hansı xətadır? Müəllif qeyd edir ki, birincisi onlar həm yerişlərində, yəni yerişlərində qəsd nədir? Öz heyətlərini necə apararlar, necə göstərərlər? Təkəbbürlü şəkildə yox. Həm yerişlərindəki o yanlışlıqdan, xətadan, qüsurdan və həm də ki dildə olan o xətadan özlərini qorumuşlar. Necə ki bu barədə dahi alim İbn Qeyyim, Allah ona rəhmət etsin, buyurmuşdur ki, burada 2 xəta deyilikdə nə nəzərdə tutulur? Həm ayaqla olan xəta, həm də ki dil ilə olan xəta və onların hər ikisi ayənin içində cəm olmuşdur. Və ibadur rahmanillezine yemşuna alel ardi havnan. Rəhmanın qulları o kimsələrdir ki, onlar yeriyəndə təvazökarlıqla yeriyərlər, yer üzərində. Və izə xatəbəhumul cahiluna qalu salama. Cahillər onlara xoşa gəlməz bir söz dedikdə, onlar isə onlara salam deyib keçərlər. Fikir verin, yəni onlar özlərinin həm dillərini qoruyurlar, həm də ki öz addımlarını, yerişlərini düzgün istiqamət üzərində özlərini nizamlayırlar. Məhz bu Rəhmanın qullarının sifətlərindəndir. Və ona görə də müəllif qeyd edir ki, Rəhmanın qulları cahillər və səfehlər kimi, onların misli kimi onlarla eyni muamələni göstərməzlər. Hansı ki onlar xitab etdikdə Rəhmanın qullarına, möminlərə, lakin onlar deyir, zərər verən, ziyan verən sözlərdən özlərini qoruyarlar, uzaq tutarlar və onlara münasib şəkildə cavab verərlər. Və ən yaxşı şəkildə özlərini qoruyarlar. Heç vaxtı onlar kimi deyir, münasibət göstərməzlər. Və bu, əziz qardaşlar, əziz müsəlmanlar, Rəhmanın qullarının vəsfləridir. Hər bir müsəlman bu vəsfi özündə görmək istəyirsə, çalışıb özünü bu şəkildə tərbiyələndirməlidir, nəfsini. Necə ki, uca Allah buyurur, وَلَا تَسْتَوِي الْحَسَنَةُ وَلَا سَيِّئَةُ. Deyir ki, heç zaman yaxşılıqla pislik eyni ola bilməz. Diqqət edin ayənin ardına. Allah Teala buyurur ki, اِدْفَعْ بِالَّتِ هِيَ أَحْسَنُ. Bax, bu hissəsi çox çətin bir şey. Deyir ki, sənə olan, yəni sən pisliyi, sənə olan o pisliyi yaxşılıqla dəf et. Ayənin ardına diqqət edin. فَإِذَا الَّذِي بَيْنَكَ وَبَيْنَهُ عَدَاوَةٌ كَأَنَّهُ وَلِيٌّ حَمِيمٌ. O zaman deyir, səninlə ədavət aparan kimsə sanki yaxın bir dosta çevrilər. وَمَا يُلَقَّاهَا إِلَّا الَّذِينَ صَبَرُوا. Allah Teala buyurur ki, bu isə ancaq səbr edənlərə verilər. وَمَا يُلَقَّاهَا إِلَّا ذُو حَظٍّ عَظِيمٍ. Və fikir verin, yenə Allah Teala buyurur ki, və bu ancaq böyük qismət sahiblərinə verilir. Yəni, əziz qardaşlar, əziz müsəlmanlar, əlbəttə ki, pisliyi yaxşılıqla dəf etmək hər bir insanın nəfsinə ağır gəlir. Lakin müsəlman ən azından yaxşılıq edə bilməsə də çalışıb özünü qorumalıdır. Və eyni ilə pisliyə pislik kimi münasibət göstərməməlidir. Madəm ki, əgər biz istəyirik ki, Rəhmanın qulunun vəsfini özümüzdə cəm edək və bu məsələyə diqqət yetirməmiz lazımdır. Ona görə də müəllif qeyd edir ki, əlbəttə ki, bütün insanlar fərqlidir. İnsanların həm əxlaqları fərqlidir, həm onların müamilələri fərqlidir və bu hər kəsdə eyni deyil. Və ona görə də deyir, müsəlmanın üzərinə yaraşan, üzərinə düşən və vacib olan odur ki, o öz dinini gözəl şəkildə göstərsin və öz əxlaqını gözəl şəkildə nümayiş etdirsin. Yəni, İslam əxlaqı ilə, hansı ki, Allah Teala onu bildirmişdir, xəbər vermişdir. Necə xəbər vermişdir? Ayədə keçən vəsflə Rəhmanın qullarının vəsfi necə zikr olundu? Və buyurur ki, eyni ilə necə ki Allah Teala Rəhmanın qullarının vəsfini zikr etdi,
həmin vəsflə və çalışıb o pisliyi yaxşılıqla dəf etsin. Və bu da buyurur ki, insan həm Allahla çalışıb təvazökar olmalıdır, həm də onun qullarına qarşı təvazökar olmalıdır. Yəni, baxmayaraq ki, insanlar hansı əxlaqda olsalar da belə, lakin ağırdır. Ağır olsa da, hər bir mömin, fikir verin, bizim dinimiz insanı necə formalaşdırır. Bəzən İslama iftira atırlar. Amma fikir verin, İslam insanı necə tərbiyələndirir? Necə olmağı açıq şəkildə göstərir. Deməli, müşkül İslamda deyil. Hər hansı bir insan xətaya yol verirsə, şəxsin özündədir. Ona görə də dəyərli qardaşlar, əziz müsəlmanlar, hər bir müsəlmanın üzərinə düşən odur ki, necə ki müəllif qeyd edir, birinci növbədə Allahdan kömək istəsin. Hər bir məsələdə. Həyatında bütün hər bir məsələdə deyir, Allahdan kömək istəməlidir. Və Allaha dua etməlidir. Bütün işlərində. Və xüsusən də gözəl əxlaqa sahib olmaq üçün uca Allahdan bunu istəməlidir. Və pis əxlaqdan qurtulmaq üçün də bunu da Allahdan istəməlidir. Nə üçün? Çünki bu ümmətə göndərilən Muhammed sallallahu aleyhi və səlləm bunu özü üçün istəmişdir. Necə ki, İmam Müslimdə gələn hədisdə olduğu kimi. Rasulullah sallallahu aleyhi və səlləm Allaha dua edərdi. Fikir verin, diqqət edin, necə dua edərdi. İhdini li əhsənil əxlaq, la yəhdi li əhsənihə illə əntə. Allaha dua edir ki, Allahım, məni ən gözəl əxlaqa yönəlt. Və o əxlaqın gözəlinə səndən başqa heç kimdir məni yönəldə bilməz. Vasrif anni seyyiəhə, la yasrifu anni seyyiəhə illə əntə. Və buyurur ki, pis əxlaqı məndən uzaqlaşdır və məndən o pis əxlaqı səndən başqa heç kimsə uzaqlaşdıra bilməz. Bunu aləmlərə rəhmət olaraq göndərilən Peyğəmbər sallallahu aleyhi və səlləm özü üçün edərdi. Ona görə dəyərli qardaşlar, əziz müsəlmanlar, bizim hər birimiz bu duaları etməyimiz lazımdır. Həm gözəl əxlaqa sahib olmağımız üçün, eyni zamanda da pis əxlaqdan uzaq olmağımız üçün Allahdan bunu istəməliyik. Çünki müvəffəqiyyət Allahın əlindədir. Bəzən eşidirsən, nə qədər müsəlmanlar şikayət edir, müsəlmana zülm edir. İstər dili ilə olsun, istər əli ilə olsun. Çox eşidirik bunu. Lakin müsəlman mütləq özü üçün istəməlidir bunu. Müvəffəqiyyət Allahın əlindədir. Allaha dua etməlidir. Gözəl əxlaqa sahib olmaq üçün. Madəm ki, sən Muhammed sallallahu aleyhi və səlləmin gətirdiyi din üzərindəsənsə, sən onun yolunu gedirsənsə, iddia edirsən ki, sən sünnə üzərindəsən, onda bu məsələlərin hamısına riayət etməyimiz lazımdır. Həm gözəl əxlaqa sahib olmağı Allahdan diləməliyik, həm də pis əxlaqdan uzaq olmağı. Çünki bunun hər birinə bizim ehtiyacımız var. Peyğəmbər sallallahu aleyhi və səlləm hətta diqqət edin, ümmətinə nəyi öyrədib? Evdən çıxanda dua edərkən bu şəkildə dua etməyi. Allahümmə əuzu bikə ən adillə əv udallə. Allah, mən doğru yoldan, azmaqdan və azdırılmaqdan sənə sığınıram. Və həmçinin dua edir ki, mən çaşmaqdan və çaşdırılmaqdan sənə sığınıram. Əv əzillə əv uzəllə, əv azlimə əv uzləmə, zülm etməkdən və zülmə uğramaqdan, əv əchələ əv yüchələ aleyyə, cahil olmaqdan və mənə qarşı cahillik edilməsindən sənə sığınıram. Və dua özü özlüyündə çox möhtəşəm bir duadır. Fikir verin, burada müəllif qeyd etdiyi məsələ nədir? Və deyir ki, qul bu duanı etdikdə Allah Teala deyir onu həm başqalarına qarşı cahillik etməkdən, cahil kimi davranmaqdan, həm də digərlərinin ona qarşı cahil kimi davranmasından Allah onu qoruyur. Və özü özlüyündə çox möhtəşəm bir duadır.
Hər bir müsəlman, necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm irşad etmişdir, evdən çıxanda bu duanı etməyə. Sonra əziz qardaşlar, əziz müsəlmanlar, müəllif burada birinci sifəti sona çatdırır. Və hər bir sifət özü-özlüyündə qısadır, geniş şəkildə deyil. Və bundan sonra müəllif keçir ikinci sifətə. Rəhmanın qullarının sifətlərindən ikincisi. Və onlar deyir, namazlarını qoruyarlar, namazlarına diqqət yetirərlər. Xüsusən də gecə namazına. Necə ki, bu barədə yenə eyni ilə Furqan surəsinin ayəsini gətirir. Allah Teala buyurur ki, وَالَّذ۪ينَ يَب۪يتُونَ لِرَبِّهِمْ سُجَّدًا وَقِيَامًا. Buyurur ki, onlar gecələri Rəbbi üçün səzdə edər və qiyamda keçirərlər. Kimlər? Rəhmanın qulları. Onlar gecələrini Rəbbi üçün həm səzdədə keçirər, həm də qiyamda keçirər. Və qeyd edir ki, müəllif Rəhmanın qullarının sifətlərindəndir ki, onlar namazlarını qoruyarlar. Namazlarına ciddi yanaşarlar. Çünki namaz ibadəti bədən ilə olan ibadətlər içərisində ən əzəmətli ibadətlərdəndir. İstər fərz olsun, vacib olan namaz, istər də nafilə olan namaz olsun. Çünki namaz ən əzəmətli ibadətdir. Bədən ilə əməl olunan ibadətdir. Və xüsusən də qeyd edir ki, gecə namazı. Hansı ki, deyir, onlar gecə namazını qoruyarlar. Gecə namazı Peyğəmbər sallallahu aleyhi və səlləmlə varid olmuşdur ki, təkid olunan sünnədir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm daimi qılardı, tərk etməzdir. Lakin özü özlüyündə təkid olunan sünnət namazıdır. Və bir çox bu barədə də hədislər varid olmuşdur, gecə namazının fəziləti haqqında. Və əvvəldə keçən oxuduğumuz ayə də məhz gecə namazının xüsusiliyinə dəlalət edir. Və Rəhmanın qullarının sifətlərindəndir. Bunlar gecələrini həm səzdədə Rəbbi üçün, həm də qiyamda keçirərlər. Gecə namazı, əziz qardaşlar, fərz namazından sonra ən üstün, ən fəzilətli namazdır. Bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur. İmam Müslimin hədisində gələn hədisdə Əfdalus salat ba'dəl faridə salatul leyl. Buyurur ki, Rasulullah sallallahu aleyhi və səlləm fərz namazından sonra ən üstün namaz gecə namazıdır. Və fikir verin, diqqət edin, gecə namazının özəlliyi və üstünlüyü xüsusidir. Və başqa bir rəvayətdə, İmam Tirmizinin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, gecə namazına diqqət edin. Çünki bu, sizdən əvvəlki salihlərin bir adətindən olmuşdur. Yəni, onlar bunu adətə çevirmişdir, sizdən əvvəlkilər. Və buyurur ki, bu, sizi Rəbbinizə yaxınlaşdırır və sizin pislikləriniz üçün kəffarədir və sizin üçün günahlar etməkdə bir maniyədir. Baxın, gecə namazının xüsusiyyətinə, özəlliyinə. Gecə namazı elə bir namazdır ki, qulu həm uca Allaha yaxınlaşdırır, həm qulun günahları üçün kəffarədir, həm də qulu günahlar etməkdə ona, yəni bir sipərdir, onun qarşısında bir maniyədir. Ona görə, əziz qardaşlar, və gecə namazına da diqqət olunması əlbəttə ki, Rəhmanın qullarının sifətlərindəndir. Gecə namazının, əziz qardaş, vaxtına gəldikdə müəllif qeyd edir ki, Peyğəmbər Muhammed sallallahu aleyhi və səlləm gecənin bütövlüklə Allaha ibadət edərdi. Həm gecənin əvvəlində, həm gecənin ortasında, həm də gecənin sonunda Allaha ibadət edərdi, itaət edərdi. Lakin sonra Peyğəmbər sallallahu aleyhi və səlləm gecənin artıq axırında qərarlaşdı Allaha ibadət etməyi. Gecənin axırı deyilişdə nə qəsd olunur? Yəni, sübh namazına dan yeri ağaran vaxta yaxın. Rasulullah həmin bu vaxt ərzində artıq qərarlaşdı. Gecə namazı ən üstün olan vaxtıdır. Çünki elə bir vaxtdır ki, həmin vaxt aləmlərin Rəbbi olan uca Allah dünya səmasına inir. Hansı ki, bu barədə də hədis varid olur.
Və bu əhl-i sünnətin etiqadındandır. Allah subhanahu və teala'nın gecənin axırında dünya səmasına enməsi. İmam Buxari və İmam Muslimin, Allah onlara rəhmət etsin, rəvayət etdiyi hədisdə gəlir. Lakin necə enir, onu heç bir kimsə bilmir. Necə ki, hədisdə qeyd olunur ki, baxın, hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bizim Rəbbimiz təbarəkə və teala hər gecənin axır 1/3 olduğu zaman dünya səmasına inir. Və sonra diqqət edin. Yəqulu, Allah Teala deyir, mən yəd'uni fəəstəcibə ləhu. Deyir ki, dua edən varmı? Mən deyir, onun duasını qəbul edir. Mən yəsəluni fəu'tiyəhu. İstəyən varmı məndən? Mən onun istəyini verim, əta edim. Mən yəstəğfiruni fəəğfirə ləhu. Bağışlanma diləyən varmı? Mən onu bağışlayayım. Baxın, əziz qardaşlar, bu hədisin özündə çox böyük mənalar var. Hər bir müsəlman bu hədisi oxuyanda və yaxud eşidəndə özü özlüyündə düşünməlidir. Aləmlərin Rəbbi olan Allah dünya səmasına enir, lakin onun enişi bizə məlum deyil. Önəmli hissəsi fikir verin. Allah Teala 3 dənə cümlə deyir. Və bu deyilənin hər birinə, hər birimizin, hər bir müsəlmanın istər kişi, istər qadın olsun ehtiyacı var. Fikir verin, Allah Teala deyir ki, mənə dua edən varmı? Onun duasını qəbul edin. Və istəyən varmı? Onun istəyini verim. Və bağışlanma diləyən varmı? Onu bağışlayayım. Və bizim hər birimizin bu kəlmələrə ehtiyacımız var. Onun üçün gecənin 1/3 xüsusən sonuna yaxın, necə ki, hədisdə zikr olunduğu kimi, biz bəzən danışırıq, bəzən hər birimiz müsəlmanların nə qədər sıxıntıları var, saymaqla qutarmaq olmur. Hər gün görürük, hər gün eşidirik. Lakin müsəlmanlar nə dərəcədə buna riayət edir? Önəmli nöqtəsi buradır. Nə qədər sıxıntıda olan müsəlmanlar var. Nəinki bizdə, dünyanın hər yerində. O Allah gecənin 1/3 enir. Kimə deyir bunu? Bunu insanlar üçün deyir. Yoxdur mu istəyən onun istəyini verir? Yoxdur mu bağışlanma diləyən? Ona görə hər birimizin Allahdan bağışlanma istəməyə ehtiyacımız var. Hər gün Rasulullah sallallahu aleyhi və səlləm keçmiş və gələcək günahları bağışlanmış bir şəxsiyyət 100 dəfə Allahdan bağışlanma istəyərdi. Başqa bir rəvayətdə 70 dəfə. Biz deyirik ki, Rasulullahın yolu üzərindəyik, sünnəsi üzərindəyik. Görəsən bu sözdə belədir, yoxsa həyatımızda tətbiq edirikmi? İnanın qardaşlar, zaman sürətlə gəlir keçir, ömür sürətlə gəlir keçir. Və nə qədər eşidirik, müsəlmanlar, yaxınlarımız dünyadan köçür. Lakin ibrət çox az alırıq. Bu mühümdür. Əgər biz Rəhmanın qullarının sifəti ilə vəziflənmək istəyiriksə, bu məsələləri öz həyatımızda tətbiq etməliyik. Etmədiyimiz təqdirdə, onda biz həmin bu vəziflərlə vəziflənə bilmərik. Ona görə hər bir müsəlman öz nəfsinə bunu verməlidir bu suala. Nə dərəcədə biz Peyğəmbərin yolu üzərindəyik və nə dərəcədə biz Rəhmanın qullarının vəsfi ilə vəsflənmişik. Müəllif də qeyd edir burada. Hər bir müsəlmana yaraşan odur ki, o bu əməllər üzərində həris olsun. Allaha yaxınlaşdıran əməllər üzərində. Rəhmanın qullarının vəsfi ilə vəsflənən əməllər üzərində. Hətta gecə namazından az olsa belə öz payını götürsün. Az olsa belə. Nə üçün? Çünki gecə namazı insanın dərəcəsini qaldırır, yüksəldir. Həm dünyada, həm ahirətdə.
Fikir verin. Gecə namazı elə bir namazdır ki, Allah Teala onu Rəhmanın qullarının vəsfi ilə vəsfləndirdi. Və onlar Allaha ibadət edirlər ən gözəl şəkildə, Rəhmanın qulları. Və onlar gecə namazını qılmaqla bərabər həm Allaha muti şəkildə yönəlirlər, həm Allaha gizlində dua edirlər, həm Allahın qarşısında ona boyun əyib, ona təslim olurlar və həm Allahın buyurduqlarını layiqincə yerinə yetirirlər. Onlar həm onu səzdələrində, həm rükularında, həm qiyamlarında həyata keçirirlər. Bu onların halıydı. Allah Teala onları məth edir. Onlar gecələri Rəbbinə muti şəkildə ibadət edərlər. Ona görə dəyərli qardaşlar, bu bizim hər birimiz üçün örnək olmalıdır. Madəm ki biz Rəhmanın qullarının vəsfini eşidirik, oxuyuruq, o vəsflərin üstündən keçməməliyik mücərrəd olaraq. Və o vəsflərə sahib olmaq istəyiriksə, o zaman eşitdikdə və oxuduqda çalışıb həyatımızda onu tətbiq etməliyik. O zaman bizim üçün xeyir olacaq. Əgər biz tətbiq etsək, həm dünyada, həm də axirətdə bizim üçün xeyir olacaq. Müəllif burada Rəhmanın qullarının vəsfi ilə vəsflənən sifətlərdən ikinci vəsfi də sona çatdırdı. Və sonra keçir müəllif üçüncü vəsfə, üçüncü sifətə. Və bu üçüncü sifət də əziz qardaşlar, mühüm sifətlərdən biridir. Hansı ki onlar Allahın əzabından qorxarlar. Rəhmanın qulları. Və bu da çox mühümdür. Diqqət edin, Allah Teala Furqan surəsində nə deyir? وَالَّذِينَ يَقُولُونَ رَبَّنَا اصْرِفْ عَنَّا عَذَابَ جَهَنَّمَ إِنَّ عَذَابَهَا كَانَ غَرَامًا إِنَّهَا سَاءَتْ مُسْتَقَرًّا وَمُقَامًا. Allah Teala bu ayədə buyurur ki, onlar belə deyərlər, o kimsələr, Rəhmanın qulları. Ey Rəbbimiz, cəhənnəm əzabını bizdən uzaq et. Həqiqətən onun əzabı həmişəlikdir. İnnəhə səət müstəqarran və muqamə. Həqiqətən ora nə pis məskəndir və nə pis yerdir. Baxın əziz qardaşlar. Müəllif qeyd edir ki, Rəhmanın qulları Allah Teala'ya ən gözəl şəkildə ibadət edərlər. Ən gözəl şəkildə əməl edərlər. Və buna rəğmən ibadət və itaətləri ən gözəl və mükəmməl şəkildə olmaqla yanaşı, lakin onlar Allahın əzabından və Allahın qəzəbinə düçar olmaqdan qorxarlar. Və bu onların deyir, ən mükəmməl sifətidir. Necə ki, Allah Teala buyurur, وَالَّذِينَ يُؤْتُونَ مَا أَتَوْا وَقُلُوبُهُمْ وَجِلَةٌ أَنَّهُمْ إِلَى رَبِّهِمْ رَاجِعُونَ. Allah Teala bu ayədə buyurur ki, onlar verdiklərini, təqdim etdiklərini Rəbbinə qaydacaqlar deyə qəlbləri qorxaraq verərlər, yerinə yetirərlər. Yəni, onlar deyir, təqdim etdikləri bütün ibadətləri, itaətləri, Allaha ibadət və itaət olan bütün məsələlərin hamısını qəlbləri qorxu içində edərlər. Nə üçün? Onlar qorxarlar ki, o əməllər özlərindən qəbul olunmaz. Və onlar Allahın əzabına düçar olarlar deyə onlar qorxarlar. Və bu sifət özü özlüyündə müəllif qeyd edir ki, ən əzəmətli sifətlərdən biridir. Hansı ki, onlar deyir, ən gözəl şəkildə əməlləri icra edərlər, yerinə yetirərlər. Ən mükəmməl şəkildə. Eyni zamanda onlar o əməllərin özlərindən qəbul olunmamasından qorxarlar. Bir narahatçılıq keçirərlər. Rəhmanın qulları. Möminlərin anası Ayşə radiyallahu anhə
bu barədə Rasulullah sallallahu aleyhi və səlləmdən soruşur bu ayə barəsində. وَالَّذِينَ يُؤْتُونَ مَا أَتَوْا وَقُلُوبُهُمْ وَجِلَةٌ Və buyurur ki, onlar deyir, verdiklərini, təqdim etdiklərini qəlibləri qorxa-qorxa verərlər. Deyir ki, ya Rasulallah, məyər deyir, onlar içki içən, oğurluq edən kimsələrdir. İndi diqqət edin, hədisin növbəti hissəsinə Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhəyə nə deyir? Deyir ki, xeyr, ey Siddiqin qızı, yəni Əbu Bəkrin. Əbu Bəkr Peyğəmbər sallallahu aleyhi və səlləmin ən yaxın dostu olub. Siddiq ləqəbini nə üçün qazanıb? İlk ona iman gətirən, onu təsdiqləyən şəxsiyyət olub. Həmçinin Ayşə radiyallahu anhənin atası olub. Deyir, onlar o kimsələrdir ki, onlar həm namaz qılarlar, həm oruç tutarlar, həm sədəqə verərlər. Lakin bu əməllərin özlərindən qəbul olunmamasından qorxan kimsələrdir. Diqqət edirsiniz, qardaşlar. Həm namaz qılırlar, həm oruç tuturlar, həm də sədəqə verirlər. Allahın onlara verdiyi maldan sədəqə verirlər. Lakin bu əməllərin qəbul olunmamasından qorxurlar. Ən mükəmməl sifətdir bu. İnanın, hər birimiz bu sualı özümüzə verməliyik. Hər birimiz. Həsən Əl-Basri, Allah ona rəhmət etsin, çox möhtəşəm bir sözü var. Və buyurur ki, mömin yaxşı əməl ilə qorxunu, narahatlığı bir yerdə cəm edər. Və sonra buyurur ki, münafiq isə pis əməl ilə özünü əminlik içərisində olmağı bir yerdə cəm edər. Sonra bu ayəni oxuyur. İnnellezîne hum min xəşyəti rabbihim müşfiqun. Həqiqətən onlar Rəbbinin qorxusundan əsərlər. Ona görə əziz qardaşlar, diqqət edin, mömin o kimsədir ki, həm xeyir əməl edir, həm yaxşı əməl edir, həm salih əməl edir və bununla bərabər bir narahatçılığı var. Qəbul olunması barədə. Lakin münafiqdir o kimsədir ki, pislik edir, pis əməllər edir, lakin əhəmiyyət, önəm vermir, özünü əminlik və güvən içində hiss edir. Ona görə insan Allaha sığınmalıdır. Pis əməl insanı Allahın əzabına düçar edir sonda. Yəni münafiq etdiyi əməl, özünü güvəndə hiss etməsi və günahlara düçar olması, günahlar etməsi nəticədə insanı Allahın əzabına düçar etməsidir. Lakin mömin isə bunun əksidir. Mömin isə nə edir? Daim Allahın əzabından qorxur. Allahın əzabından qorxmaqla bərabər Allahın ümidinə də güvənir. Yəni Allaha ümid bağlayır. Və o Allahdan qorxduğu, o əməl, o qorxu, onu günahlar etməyin qarşısında bir maniyə olur. Yəni qorxu ki var, müminin qorxusu, müəllif qeyd edir ki, müminin qorxusu onu günahlar etməyə maniyə yaradır. Qoymur onu günahlar etməyə. Və həmçinin mümin Allaha ümid bağlayır. Və həmçinin ondan qorxur. Allah Teala buyurur: "Ulaikellezine yed'un yebtaguna ila rabbihimul vasilete eyyuhum aqrabu." Buyurur ki, onların çağırdıkları, yəni dua etdikləri özləri də Rəbbinə hansı daha yaxındır deyə vəsilə axtarırlar. Və sonra Allah Teala buyurur ki: "Və yercuna rahmetehu və yaxafuna azabah. İnne azabe rabbike kana mahzura." Allah Teala buyurur ki, onlar onun rəhmətini umurlar, Allahın rəhmətini və onun əzabından qorxurlar. Həqiqətən sənin Rəbbinin əzabı qorxuludur. Ona görə əziz qardaşlar və əziz müsəlmanlar, insan daima Allaha dua etməlidir. Və dua özü özlüyündə insanın cəhənnəmdən uzaq olması üçün də bir səbəbdir. Necə ki, müəllif də qeyd edir.
Dua etmək, Allaha sığınmaq insanı günahlardan uzaqlaşdırmağa bir səbəbdir və cəhənnəmdən uzaqlaşdırmağa bir səbəbdir. Necə ki, bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisini qeyd edərək bildirir. Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, bu şəkildə dua edərdi. Yəni Ayşə radiyallahu anhaya öyrətmişdir. Allahümme inni əs'əlukəl cənnətə və mə qarrabə iləyhə min qavlin əv əməl. Allahım, həqiqətən mən səndən cənnəti və cənnətə yaxınlaşdıracaq söz və əməli istəyirəm. Və əudu bikə minən nar və mə qarrabə iləyhə min qavlin əv əməl. Və eləcə də Allahım, mən cəhənnəmin, yəni odundan, cəhənnəmdən və cəhənnəmə yaxınlaşdıracaq söz və əməldən sənə sığınıram. Sonra diqqət edin, ayədə Allah Teala buyurdu, İnnə əzəbəhə kənə qaramə. Həqiqətən cəhənnəmin əzabı həmişəlikdir. Yəni, həmişəlikdir nə deməkdir? Müəllif qeyd edir ki, yəni cəhənnəm əzabı davamiyyətlidir, qurtarıcı deyil və şiddətlidir. Allah qorusun, ya Rabbi. İnnəhə səət müstəqarran və muqamə. Və sonra ayənin sonunda diqqət edin, Allah Teala buyurdu ki, həqiqətən ora nə pis məskəndir, nə pis yerdir. Yəni, həqiqətən də, yəni o cəhənnəm necə də pis bir məkandır, qərar tutulacaq yerdir və necə də pis bir iqamətgahdır. Allah bizləri oradan qorusun. Və burada dəyərli qardaşlar, əziz müsəlmanlar, Rəhmanın qullarının sifətlərindən 3-cü sifət sona çatdı. Və burada mövzunu saxlayıram, Allahdan diləyirəm, bizim hər birimizi Rəhmanın qullarının sifətləri ilə sifətlənən qullarından etsin. Allahdan diləyirəm, bizim hər birimizə xeyirli, bərəkətli ömür bəxş etsin və bu risaləni tamamlamağa bizə müvəffəq etsin. Allahdan istəyirəm bizim günahlarımızı bağışlasın və bizi iman üzərində yaşatsın. Uca Allahdan diləyirəm bizləri və valideynlərimizi bağışlasın və onlara rəhm etsin. Allahdan diləyirəm bizim zürriyyətimizi salihlərdən etsin və bizə mömin kimi yaşayıb və mömin kimi ölməyi hər birimizə müvəffəq etsin. Sallallahu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin. Subhanəkallahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə əstəğfiruka və ətubu ileyk.